Ah, Miran. Necə olacaq bizim axırımız? Özümüz ola bilmirik ya biz. Şlyapa qoyursan, deyirlər Kənan doğulu. Saçını qısaldırsan, yumuyub çıxırsan, deyirlər Miran. Sonra saqqalın formasını dəyişirsən, deyirlər Tarkan. Özümüz ola bilmirik nəsə. Dəqiqə. Biz qonaqpərvərik də, xoşlayırıq, yəni başqalarını daha çox sevməyi. Biz konfetin ən yaxşısını onun qabağına qoyuruq. Biz şokoladın ən yaxşısını onun qabağına qoyuruq. Ona görə də biz həmişə belə olacağıq. Çox pis, çox pis. Hətta belə yazılar görürəm ki, düz deyə indi onların öz düşüncəsidir. Məni narahat eləmir həqiqətən də. Sadəcə olaraq, millət olaraq məni narahat edir. Çünki özümüzə dəyər verməyi bacarmırıq. Mən olmayım, başqa müğənnə olsun. Sevilən müğənnələrdən biri olsun. Yəni, o, uzun il, artıq neçə ildir mən 17 yaşımdan bəri sənətdəyəm. Uşaqlıqdan da oxuyuram. Sadəcə olaraq 17 yaşımdan bəri professional səhnədəyəm. İndi 34 yaşım var. Və canımı qoymuşam yəni bu sənətdə həqiqətən də. Yəni sizin xoşunuza gəlmək, xoşunuza gəlmək üçün mahnılardan söhbət gedir. Müəyyən pillələrdən keçmişəm, müəyyən işlər görmüşəm, çalışmışam. Təbii ki, bu mənim işimdir, mən bunu eləməliyəm. Amma bu reaksiyalar məni həqiqətən də narahat edir, çox narahat edir. Çünki biz niyə özümüzü sevmirik? Niyə özümüzü sevmirik? Müəllər saç stilini dəyişir, ondan sonra saqqal stilini dəyişirlər, geyim tərzini dəyişirlər. Yəni, bu çox normal bir haldır, çox normaldır. Məni çox narahat edir sizin bu reaksiyanız. Çünki bilirsiniz necə, hər insan özüdür bu dünyada. Kiməsə oxşamaq ola bilər, ola bilər. Bax, sənətçi, müğənni birdən-birə çıxıb özünə tərz seçmir. Sadəcə olaraq onun Allah vergisi olur, istedadı olur və ondan da əlavə görür, götürür nələrsə. Başqa ölkələrin müğənnilərinə, daha çox inkişaf etmiş ölkələrin müğənnilərinə baxır, geyim tərzini də götürə bilər, oxumaq stilinə bənzədə bilər. Çünki bizim qanımızda, canımızda muğam axır. Yəni, məndə muğam təhsilim var. Amma oxu tərzi pop olduğundan, bu tərzi, yəni bu tərzi də biz harmasa görüb götürmək. Və geyim tərzində həmçinin. Biz həmişə başqa ölkələrdən götürmüşük. Yəni, bütün ölkələr Türkiyə Avropadan götürür. Biz Avropadan, Türkiyədən götürürük. Nə bilim, daha çox inkişaf edir. Məsəl üçün, italyanların tərzi mənim çox xoşuma gəlir. Həm giyimi, həm saç stili. Çox zövqlüdürlər, həqiqətən də. Mənim üçün İtaliya zövq şəhəridir. Amma narahat edən məsələ, narahat edən məsələ budur ki, bizi niyə 2 gün çıxmış hansısa aktorun, İndi serialdır, populyarlaşıb, lap yaxşı. Baxırsınız, lap yaxşı. Maraqlıdır, ondan da gözəl. Amma ki, bizi niyə bizim illərimizi qurban verirsiniz hansısa 2 gün populyarlaşmış aktora? Bu, yəni, düzgün bir şeydir mi sizcə? Bax, bugün Miran, deyək ki, indi adını da bilmirəm aktor. Aktorun adı Mirandı, yoxsa serialda Mirandı, bilmirəm. Yəni, bugün o populyardır, keçmişdə deyək ki, Burak Özcivit ondan qabaq daha yəni, gündəmdə idi, daha çox sevilirdi. O bugün budur, sabah başqası olacaq, o birisi, onda belə çıxır ki, kim çıxacaqsa hər gün biz belə öz tanımışlarımızı, öz sənətçilərimizi, öz müğənnilərimizi qurban verək. Hə?
Sevmirsiniz bizi. Nə bilim baba. Özümüzə dəyər verək, özümüzü sevək. Özümüzü sevməsək, bizi heç kəs sevməyəcək. Biz özümüzü sevməliyik, həqiqətən də. İndi yazacaqlar yenə Miran, Miran, Miran. Elçin, Elçin Cəfərov.